Özünüzü təqdim edərsiniz də orada, eləmi? Artıq biz başladıq canlıya. İnşallah. Qoy Öncə bir sizə qoşulanlar təşəkkür olsun edirəm. öncə. Bir qoşulanlar olsun hələ. Səssiz adı soruşaq, görək ki, yaxşı mı gəlir? Tamam. Tamam. Aha, artıq bir-iki nəfər var. Xoş gördük. Səs gəlirmi? Bir dənə onu bizə deyin, lütfən biz başlayaq. Axşamınız xeyir, axşamınız xeyir. Səs gəlirmi? Bir dənə onu yazın. Aha, gəlir yazırlar. Mənim səsim gəlir də yəqin ki. Gəlir yəqin ki, çünki mən də buradan eşidirəm. Xoş gördük sizi Anlama Sənətinin izləyiciləri. Bugün İlham bəylə canlı yayıma çıxmışıq. Haqqında bircə bilirəm ki, familiyası da Əliyevdir. Çox populyar bir ikilikdir. İndi özü təqdim eləsin ki, kimdir və hansı məsələlərlə bağlı biz sizinlə danışacağıq. Öncə sizə təşəkkürümü bildirirəm ki, qəbul elədiniz söhbət eləməyi və hər kəs buradan salamlayıram izləyicilərim. Adım İlhamdır, bilindiyi kimi, soyadım da Əliyevdir. 22 yaşım var. Təxminən 3 ilə yaxındır ki, fəlsəfə sahəsində həvəskar araşdırmacıyam. Bu sahədə oxumuram, özüm ingilis dili müəllimliyi oxuyuram, amma bir həvəskar olaraq fəlsəfə ilə də məşğul olmağa çalışıram. 3 ilə yaxındır təxminən. İndi niyə söhbət eləmək istədim bu barədə? Biz bəzən dostlarla söhbət edirik. Məsələn, Konfutsi barəsində, Budda barəsində, o şərqdə yaşayan bəzi mütəfəkkirlər barəsində, xüsusən də Hind, Çində yaşamış, məsələn, Mövlana barəsində söhbətlər edirik və mən görüşüm bu olur ki, onlara deyirəm ki, məsələn, mənə görə bu şəxslər filosof deyil, belə düşünürəm. Çünki filosof ilə arif arasında, bir təsəvvüfçü və ya sufi arasında fərq qoyuram mən. Və siz də söhbətlərinizə qulaq asıram. Təxminən bir ilə yaxındır ki, sizin söhbətlərinizə qulaq asıram. Hətta bir dəfə sizin seminarda iştirak eləmişdim. Sizə bir sual vermişdim ki, Mövlana'nın bir misalını çəkmişdim o hekayəsindən. Çinlilərlə Rumluların misalı var. Ortadan pərdə qoyurlar və orada misal təşkil ki, Mövlana özünü Rumlulara, filosoflar isə Çinlilərə bənzədir. Mən bu əsas sualım bu olmasıdır ki, birinci sualım budur ki, sufi təcrübəsi ilə, sufilər ki, yəni təcrübə edirlər, həqiqəti təcrübə olaraq müşahidə etmək istəyirlər. Onunla filosofların fərqi nədədir? Yəni biz Buddaya filosof deyə bilərikmi, Konfutsiyə filosof deyə bilərikmi? Bunu aydınlaşdırmaq istəyirəm. Çünki məsələn, belə bir misal çəkirəm çox zaman. Konfutsi ilə Sokratın fərqini belə ayırıram. Konfutsi öz tələbələrinə necə əxlaqlı olmağı öyrətdi. Siz belə əxlaqlı ola bilərsiniz, belə hərəkət edin, ata-ananıza hörmət eləyin, özünüzdən böyüklərə hörmət eləyin, dini məsələlərdə bunu əmr elədi, əxlaqlı olmağı öyrətdi. Amma Sokrat isə əxlaqı sorğuladı, ədaləti sorğuladı ki, əxlaq nədir, ədalət nədir? Məsələn, Sokratesin Savunması adlı kitab var, Platonun yazdığı. Orada bir nəfər gəlir, bir nəfərlə söhbət edir başlanğıcında. Öz atasını məhkəməyə verir. Orada öz atasını məhkəməyə verir ki, bunu da ədalətli sayır müəyyən səbəblərə görə. Sokrat orada onu başqa suala çəkir ki, birinci aydınlaşdıraq görək ədalət nədir? Və mən düşünürəm ki, fəlsəfə ilə irfanın və yaxud dinin ayrımı buradadır. Bu məsələ barəsində sizinlə söhbət etmək istədim. Buyurun. Mənim baxışım fərqlidir. Fəlsəfə, sizin verdiyiniz irfanla o fəlsəfə ayrılığı fəlsəfənin nakamlığı ilə kama çatmış vəziyyətinin müqayisəsidir. Mən bir dənə xahiş edəcəm,
Mən cavab verəndə siz mikrofonu söndürün, echo verir sizdə orada. Hə, sonra qoşularsınız. Bu mənə görə fəlsəfənin kama çatmış vəziyyəti ilə kama çatmamış nakam vəziyyətinin müqayisəsidir. Ona görə kama çatmış filosofluğu, yəni idrakdan yaramış filosofluğu, xoşbaxt filosofluğu biz ayrı kateqoriyaya niyə ayırmalıyıq? Bax, məsələn, sual məndə bu yaranır. Birisi axtarır, axtaranı biz filosof elan edirik, tapanı isə arif elan edirik, bunu başqa bir kateqoriyaya qoyuruq. Bu doğru deyil. Bunların hər ikisi fəlsəfəni sevənlərdir. Məsələn, hər kəs səadət axtarır, amma kimlərsə də tapır. Bu tapmaq məsələsinə görə peşəni fərqləndirməzlər. Əslində tapanın da peşəsi axtaran idi. Yəni həqiqətə olan sevgidir. Həqiqətə olan maraqdır. İkisini birləşdirən budur. Mənə gəlir filosofluğu yaradan hər halda bu sözün özünün təməlində duran həqiqətə olan sevgidir. Müdriklük sevgisidir. Ona görə indi əgər biz Arifi ayrıca kateqoriyaya ayırsaq, geri deyək ki, o həqiqəti daha sevmir. Sevir axı. Ona görə mənim ağlımda bunlar iki ayrı kateqoriya təşkil eləmirlər. Tək bir kateqoriyadılar. Amma mənim anlamadığım bir şeylər var da, təbii ki. Bu tip filosoflar da var. Daima axtarır və artıq tapacağına da ümidi yoxdur. Bu, axtarmaqda azıb qalmış bir adamdır. Mən həmişə sual verirəm filosoflara da ki, məsələn, filosof nədir sizin üçün? Ciddi bir fəlsəfi hazırlığı olan, səviyyəsi olan adamlara sual verirəm mən bunu və çox vaxt onlar deyirlər ki, bu daha çox axtarmaqdır və tapa bilməməkdir sanki. Belə məyus oluram, amma qulaq asıram da. Yəni bu necə ola bilər ki, sən bir işlə məşğulsan, heç vaxt sənin tapıntın olmur. Sənin məmnunluğun olmur, amma sən bu işlə məşğulsan. Belə şeymi olar? Mən məsələn müəllimliklə məşğul idim cavanlığımda. Hər 4 dərsimdən 3-ü zay keçirdi. Uşaqlar qarışırdı bir-birinə. Mən deyirdim, mən niyə bu işlə məşğulam? Bu nədir belə? Elə qaçmaq istəyirdim ki, hər 3 dərsdən bir dənəsi birdən şedevr bir ünsiyyət alınırdı. Bir gözəl, bir dərin bir axtarışlı, tapıntılı, dolu bir ünsiyyət alınırdı. Bir xoşbaxtlıq yaşayırdım. O məni məcbur eləyirdi ki, qalım bu peşədə. Yoxsa ki, hər 2-3 dərsdən bir mən bu peşəni atmaq istəyirdim. Belə-belə qaldım. Tapıntısı yoxdursa, insan oranı tərk eləyər, çıxar gedər. Tərk eləyər, çıxar gedər. Ona görə bu iki şeyi, məsəl üçün, indi onlar niyə bu işlə məşğul olurlar, bir şey də tapmayıblar, axtarırlar, bu bunlara maraqlıdır. Bu, yəqin ki, biraz da idiotizmdir hardasa, tapa bilməyən adamların söhbəti. Məsələn, adınızı çəkdiyiniz Platon ciddi bir müdriklüyə çatmışdı və öz müdrikliyimdən dövlət idealı təqdim edirdi. Sonra məsələn, Sokrat özü ciddi bir müdriklüyə çatmışdı, çox xoşbaxt idi, ölümə belə qalib gəlmiş bir adam idi, ölümlə sən deyə danışan bir adam idi. Onun gücü, xarizması buna görə idi. Tələbələri onu sonuncu dəqiqəsinə kimi müşahidə eləmə imkanı qazandılar. Konfutsu da həmçinin o əxlaq mı öyrədirdi? O əxlaqdan, həqiqətdən yoğrulmuşdu. Əxlaq nədir? Əxlaq həqiqətdən yoğrulmuş adamdır. Onun bütün davranışlarına sirayət edibdi onun dərki. Və Konfutsunu müşahidə edirdilər tələbələri. Lunyuda yazır ki, əlini nətər başının arxasına qoyub yatırdı, yorğanı nətər ayaqlarının üstünə çəkirdi, onu belə.
Gündə hansı paltarı geyirdi, bunu mu, onu mu, nətər yeriyirdi, arabada gedərkən nətər o mühəccərindən yapışırdı, qonaqları qarşılayarkən və ya yola salarkən özünü necə aparırdı, hamısını təsvir ediblər. Çünki bu əxlaqdır, o ən maraqlı şeydə böyük, ali həqiqətin davranışa yansımasıdır, əks etməsidir. Bu o qədər gözəl idi ki, onu belə təsvir eləyirdilər. Əxlaq ayrımı, həqiqət ayrımı, bunlar məndə eyni şeylərdir və eyni zamanda filosofluğu həqiqəti axtaran, amma tapmayan bir bədbəxt kimi, arifləri isə həqiqəti tapmış bir adam və güya onun həyatında fəlsəfə, yəni həqiqət sevgisi qurtarır kimi təqdim etmək mənə o qədər də korrekt görsənmir. Çünki həqiqəti də o adam tapır ki, o adam onu axtarır. O filosoflar, həqiqi fəlsəfi talantı olan adamlar ancaq gəlib həqiqətə gec-tez çıxırlar. İndi gəlin götürək məsələn dində olan Konfutsuda, Buddada, Zərdüştdə olan fəlsəfə yapmaq üsulunun fəlsəfədəki fəlsəfə yapmaq üsulundan fərqi nədir? Heç bir fərqi yoxdur. Filosof nə edir? Filosof yaşantılarını, gördüklərini dəşdirərək fəlsəfəyə yaxınlaşma yolunu seçir. Filosofun özəl, ayrı bir şeyi yoxdur ki, nədir onun adı? Metodologiyası yoxdur ki, hə, bir də yadına gələ bilər hansısa bir əhvalat, o əhvalatdan da çözümlər çıxarar, yorumlar çıxarar. Şeir deyə bilər, pritçə söyləyə bilər, anekdot söyləyə bilər. Hansısa bir filmdən misal gətirib deyə bilər. Burada nə var ki? Nə bir əlahiddə bir şey var fəlsəfə yapmaq üsulunda ki, filosofla müdriyin. Məsələn, Qəzali ilə Hegelin fəlsəfə yapmaq üsulunda və ya Platonun fəlsəfə yapmaq üsulunda fundamental nə fərq var? Mənə desinlər, mən də deyim ki, yox, siz çox ciddi bir fərq tapdınız. Bir də son vaxtlar fəlsəfəçilik, yəni fəlsəfə yapmaq üsulu bir çərənçiliklə bunu eyniləşdiriblər. Görürsünüz, fəlsəfi adına traktatlar yazırlar, əsərlər yazırlar, dissertasiyalar yazırlar. Oxumaq mümkün deyil. Boş-boş çərəncilikdir. 2 səhifədən sonra atıram mən o kitabları bir kənara. Görürəm ki, bunu yazan adamın özü heç bunlara inanmır. Sadəcə ora qrafomaniya ilə məşğuldur. Mikrofonda nəsə problem oldu deyəsən, çox sizin mikrofonda nəsə bir problem oldu deyəsən, səs çox gür çıxır. Çox belə çəpik səs çıxır, yəni belə sizin mikrofonda nəsə problem oldu, səs gür gəlir çox. Bilmirəm, indi izləyicilərə deyəcəm. İndi yaxşıdır, indi yaxşıdır. Mikrofonu çıxartdım, dəyişdim. Tamam, burada problem var. Tamam, eşidirəm sizi. Belə misal çəkim, bu dediklərinizdən mən də razıyam. Arif və filosof ola bilər ki, bir insan həm arif olsun, həm də filosof olsun. Misal üçün, Sədrəddin Şirazi bir yerdə oxumuşdum, deyirdi ki, filosof görmədiklərini danışmaz. Gərək bir şeylər müşahidə eləsin ki, danışsın. Və yaxud Platonun mağara allegoriyası var. Orada deyir ki, siz ancaq həqiqəti bizati olaraq təcrübə edə bilərsiniz ki, mağaradan çıxmaqla
onu dadmaqla birlikdə bunu yaşayaraq ona həqiqətə çata bilərsiniz. Məsələ burasındadır ki, mənə görə, mən belə düşünürəm ki, bunun yaşadığı Arifin və yaxud bir sufinin yaşadığı, o həqiqəti yaşadığı bu subyektiv bir şeydir. Subyektiv olaraq ona özünə bir deyək dəlildir. Amma bunu söz qəlibinə tökdükdə, bunu başqalarına dedikdə artıq bunu iki cür ifadə edə bilər. Bir var sadəcə öyüd nəsihət kimi, öyüd nəsihət olaraq, məsəl üçün mən də Konfutsius kimi öyüd nəsihət olaraq bu əxlaqlı olun, ana-atanaya hörmət eləyin, bu cür. Bir də var artıq burada arqumentativ bir düşüncə olaraq, bir metod olaraq, arqumentativ bir, mənə görə Platon, Aristotel, Sokratın fərqi bundaydı Konfutsiyasdan. Yoxsa ola bilər ki, bunlar da eyni şeyi müşahidə eləsinlər. İcazə verin burada şey edeyim. Argumentativ müdaxilə burada da var. Mən Konfutsius haqqında kitab yazmış bir adam kimi deyirəm. Sadəcə olaraq buradakı arqumentlər daha incədirlər. Daha incədirlər və siz məsələn bu kitabları oxuyarsınızsa, görərsiniz ki, bu elə başdan ayağa sistemli arqumentlərdirlər, işarələrdirlər. Bütün sualların da cavabı var. Məsələn, Quran kitabı da eyni ilə bütün ayələrin toplusu ilə bərabər bütün ayələrdə çıxan sualların hamısını, insan qəlbində oyana biləcək sualların hamısını arqumentlə cavab verir. Dəlillə cavab verir. Zaten kitabın özünün amacını Quran özü belə izah edir ki, niyə görə soruşurlar ki, sən bu kitabı bir dəfəlik Peyğəmbərə endirilmədi? Deyir, bu ona görədir ki, sizin ağlınıza bir sual gələndə biz onu cavablaya bilək. Sadəcə olaraq şərq fəlsəfəsini oxumağı öyrənmək lazımdır. Zahiri müqayisə eləmək lazım deyil. Zen buddizmin şeirləri hədsiz dərəcədə arqumentativdir. Hədsiz dərəcədə. Anekdotları, pritçaları, onlar nə üçün mövcudlar? Onlar hansısa idrakda yaranan ekzistensial sualların cavabı olaraq mövcuddular. Orada cavab yoxdursa suallara, insanlar onu niyə oxusunlar ki? İndi nə bilim, mən başa düşürəm. Mən orada hamısının cavabını da görürəm. Bu bir. İkincisi, məsələn, siz ikinci dəfədir Konfutsiyasını təqdim edəndə diqqət edirəm. Siz bunu yalnız belə onu eləmək olar, bunu eləmək kimi başa düşürsünüz. Eləcə, Quranı da bir çoxsu bunu eləmək olar, bunu eləmək olmaz kimi başa düşür. Bu isə çox köklü, çox dərin fəlsəfədir. Bunu elə doğrudan da ancaq ariflər başa düşür onun strukturunu ki, nə qədər burada dəlillər var. Tükənməz bir səviyyədə dəlillər var burada. Konfutsiyanın fəlsəfəsi də bunu eləmək olar, bunu eləmək olmaz kimi bəsit bir şey deyil. Konfutsiya moralist deyil. Konfutsiya həyat həqiqətini anladır. Sadəcə olaraq bunu əxlaqi davranışlara korreksiya verməklə sənin idrakına yön verir. Səni bu və ya digər əxlaqi məqamlara diqqətini yönəltməklə sənin həqiqəti tapmağını təmin edir. Bu o qədər də sadə söhbətlər deyil. Siz sadəcə o biraz uzaqsınız bundan, qərblər də uzaqdır bundan. Bunun sehrindən. Ona görə mən o kitabın adını tanımadığımız Konfutsiyu qoydum. Çünki dünya tanımır bu Konfutsiyunu. Mənə çox şey gəlirdi, ruslar demişkən, abidna gəlirdi ki, oxuyuram Konfutsiya haqqında fəlsəfə tarixi kitablarındakı bölümləri, görürəm ki, anlamayan adamlar anlamadığı şey haqqında yazıblar. Dəhşətə gəlirəm. Yəni, belə şey mi olar? Və istər-istəməz şərqi də bəsitlik kimi təqdim edirlər, primitivlik kimi təqdim edirlər. Bu isə hədsiz bir dərinlikdir. Schopenhauer bir də deyir, bu Bhagavad Gita'nı oxuyandan sonra başına qoyub rəqs edirmiş, deyir. Belə dərin bir şey yazmaq olarmış. Schopenhauer, məsələn, Cəlaləddin Rumiyə də bayılırdı. O başa düşürdü ki, bu fəlsəfədir. İndi isə qərb təhsili almış beyinlər şərqdə fəlsəfə görmürlər. Fəlsəfənin predmeti dərinlikdir. Dərinliyi heç bir elm araşdırmır. Yəni, elmlər fəlsəfədən qopublar, ayrı-ayrı şeylərini araşdırırlar.
Bax, ən ümdə bir şey həm də bu dərinlikdir. Dərinliklə dəqiqlik arasında fərq var. Elmin marağı dəqiqlikdədir. O dəqiqlik də nəyə oxşuyur mənə? Nəsibə Zeynalovanın bir tamaşası vardı, deyir. Andıra qalmış, deyir, yadımda deyil, vedrə sağ əlimdə idi, yoxsa sol əlimdə idi, imanımı yandıra bilmərəm. Bax, belə israr eləyə-eləyə özünün doğruçu olduğunu sübut eləyir. Dəqiqlik. Dəqiqlik peşində olan adamlar çox zaman həqiqəti itirirlər. İndi dəqiq olmamaqdırmı ki, həqiqət? Yox, həqiqəti tapanlar şübhəsiz ki, dəqiqdirlər, julik deyirlər, yalançı deyirlər. Amma bütün fikrin, zikrin dəqiqlikdədirsə sənin, metrədədirsə sənin, sən həqiqəti tapa bilməyəcəksən, metrən qırılacaq. Metrə ilə sən həqiqəti öyrənməyə girənməzsən, gözəlliyi öyrənməyə girənməzsən. Ancaq dəqiqlik amacı yox, sən keyfiyyətə reaksiya verməlidir sənin qəlbin. Diqqət edirsiniz? Sən kəmiyyətə deyil ki, elm əsasən kəmiyyətə diqqət verir. Sənin keyfiyyətə diqqət eləmən lazımdır. Fəlsəfədə sən həqiqət axtarırsansa, keyfiyyət dəyişikliyini tutman lazımdır. İnsan qəlbində elə imkanlar var ki, o hal dəyişikliklərini, halla gələn həm də böyük hikməti fərqinə vara bilir. Elmi idrak bu şeyləri itirir. Elmi idrak eşək zəfəran məsələsinə girir çox zaman. Mən demirəm, elmdə də çox dərin insanlar var, nadir hallarda da olsa. Elə fəlsəfədə də bu nadirdir. Amma elmi idrak böyük həqiqəti zadı da axtarmır. Elmi idrakın diqqət mərkəzində başqa şeylər durur. Belə mənim fikrim bu ilə bağlı. Belə deyim də, əslində burada bəlkə də məsələ anlayış üzərindədir. Mən fəlsəfə deyəndə bəlkə fəlsəfə deyil, başqa bir şey anlayıram. Əslində fəlsəfə tamam. Misal üçün bizdə belə öyrədirlər ki, fəlsəfə tarix kitablarında ya fəlsəfə dərslərində deyirlər ki, fəlsəfə başladı millət məktəbindən. Çünki onlar artıq miflərdən qopdular, çöndülər oldular. Zeynəddin Hacıyev də girib də kalarmud olub girib bizim boğazımıza. Onun təfəkkürü, o səviyyədə düşünən digər fəlsəfə müəllimləri zülmdür, inandırım sizə ki. O dərsliklərdə də fəlsəfəyə aid heç nə yoxdur. O traktovkada qətiyyən fəlsəfi deyil. Yəni bizə belə öyrədilər ki, fəlsəfə başladı Falesdən, Fales dedi ki, aləmin əsası sudur. Amma məsəl üçün mən Quranda bir ayə var. Həzrət İbrahim baxır göyə, deyir ki, ulduzlara baxır və ya günəşə baxır, deyir bu mənim tanrımdır. Sonra ulduzlar batır, sonra deyir ki, mən batanları sevmirəm. Belə bir düşüncə aparır. Sizcə yəni bunu da bir fəlsəfi düşüncə kimi getmək olarmı? Fəlsəfədir də başdan ayağa da. Mən batanları sevmirəm. Onda belə deyə bilərim ki, hər bir peyğəmbər əslində özləri bir filosoflar. Şübhəsiz. Və peyğəmbərlik bu bir ayıb bir şeydir ki, fəlsəfə tarixinə peyğəmbərləri salmırlar. Siz təsəvvür edin ki, təkcə bir İsa peyğəmbərdən xristian teologiyasının nə qədər filosofları çıxıb da, Avqustin kimisi çıxıbdı, elə deyilmi? Foma Akvinat çıxıbdı. Bunları ayrıca filosof kimi fəlsəfə tarixinə salırlar. İsa peyğəmbərin fəlsəfə tarixində adı yoxdur. Bu fəlsəfənin nankorluğudur. Xeyir və şər dixotomiyasından danışırlar. Zərdüştün adı yoxdur fəlsəfə tarixində. Buddanın adı yoxdur. Məhəmmədin adı yoxdur. Halbuki müsəlman fəlsəfəsi var, Fərabi var, Tusi var, Əlkindi var. Amma Məhəmmədin adı yoxdur orada. Bu, ümumiyyətlə, kör nöqtələrdir, kör oblastlardır. Fəlsəfə oraları kapsaya bilmir. Fikir belə bildirə bilmir. Bu bir ayıb olaraq mövcuddur, qalıbdır. İnsanlar bilmirlər ki, fəlsəfi fikir
hansı diapazondadır. O diapazonu müəyyənləşdirməyə çətinlik çəkirlər. Halbuki mənbəyi necə nəzərə almaya bilərsən ki, bundan sonra nə qədər fəlsəfə yaranır. Çayın aşağısını sevirsən, çayın mənbəyini heç dəyərləndirmirsən. Nə deməkdir? Onda məsələn belə bir şey deyə bilərik də, Sokratla İsa peyğəmbər ikisi də bir həqiqət üçün öz qurban oldular. İkisi də bir həqiqət üçün öldülər. Hə, amma mənim ustadım Asifata yaxşı bir definisiya vermişdi. Sokratın nəzdində bəşəriyyət ağla qıydı. İsa'nın nəzdində ruha qıydı. Hər ikisi can itkisi idi. Amma ruha qıymaq daha böyük cinayət idi deyə onun etkiləri daha çox oldu. Məsələn, Sokrat öldü, fəlsəfə idraka bir maraq yarandı da, amma İsa peyğəmbər öldü, xristianlıq yarandı. Başa düşürsünüz, yeni bir tarix yarandı. Yeni bir dünya yarandı. Yəni öldürə bilmədilər İsa peyğəmbəri. İsa peyğəmbər kimi bir adam öz fəlsəfəsi o qədər elə bir işıq idi ki, o işıq yayıla getdi. Onu dara çəkən Roma imperiyasını məhv elədi. Roma imperiyasını dağıtdı və yenidən bir müqəddəs Roma imperiyası deyək ki, yaratdı da. Hər halda onun nəticəsi idi. Siz görə bilirsiniz, işıq nə edir tarixdə? Sokratın da fəlsəfəsində işıq var, amma o işıq o qədər gür deyil. Ruhaniyyətdə olan işıq kimi. Sokratın da, Platonun da fəlsəfəsində işıq var şübhəsiz ki, Konfutsiyonun fəlsəfəsində olan işıq qədər deyil amma. Buddada olan işıq qədər deyil. O işıq daha çox iş görə bilir. İnsan niyə görə həqiqət axtarır, filosof olur, fəlsəfə yollarına düşür? Çünki insan təkcə çörəklə ayaq üstə qalmır. Ona həm də həqiqət lazımdır. Axtarsın, tapsın. Həqiqət onun pənahıdır, ümididir. Həqiqət onun sığınacağıdır. Həqiqət onun çörəyidir. Həqiqi ruhani çörəyidir. İnsanlar bu amacla o son dərəcədə ilahi, total, daxili bir ehtiyacdır, həqiqət ehtiyacı. Ancaq eşşəklərdə həqiqət ehtiyacı olmur. Onlarda ancaq saman və ot ehtiyacı olur. İnsanların çoxsunda da həqiqət ehtiyacı yoxdur. İnsanların çoxsunda yemək ehtiyacı var, seks ehtiyacı var, əyləncə ehtiyacı var. Gördüyünüz Azərbaycanlıların 99%-i həqiqət ehtiyacını tam da hiss eləmir. Ya bəlkə həyatında bir dəfə, iki dəfə hiss edir, sonra həmən də deyir, əstağfurullah, əstağfurullah, bu nə idi, gəldi mənə, qayıdır öz həyatına yenidən. Amma nadir insanlar olur ki, onlar bunu peşindən düşürlər, həqiqət ehtiyacının peşindən düşürlər. O ehtiyaca xəyanət eləmirlər, illərlə izləyirlər, Musa kimi yollar gedirlər və sonunda da çatırlar o həqiqətə. Ona görə bu dərin bir ehtiyacdır. Bu dərin bir ehtiyacdır. O ehtiyacı müəyyən mənada Sokrat da ödəyirdi, o ehtiyacı Konfutsi da ödəyir. Amma Konfutsilər həqiqəti gəlib tapdıqları üçün, o böyük həqiqəti gözəl bir səviyyədə tapdıqları üçün onların gördüyü iş də çox olur. Quranda deyilir ki, peyğəmbərlər arasında dərəcələrlə fərqlər var. Həqiqət yolçularının, hətta uğura çatmışların da arasında mütləq dərəcələrlə fərqlər var. Bütün dünya, məsələn, müzakirə edir ki, Messi mi böyük futbolçudur, Ronaldo mu böyük futbolçudur? Haqlı da bir müqayisədir. Çünki bunların dərəcələrində fərq var. Çox böyük futbol ustaları o fərqləri müəyyənləşdirə bilirlər ki, məsələn, bu iki oyuncunun kalitəsi, oyun fəlsəfəsi arasındakı fərq nədir? Amma ən doğrusunu bu şeylərdə Allah bilir ki, oradakı üstünlük nədir? Amma üstünlük həmişə var.
Bəstəkarlar arasında adamlar xoşlanmırlar. Hə, müqayisə eləməyin, nə danışırsınız? Mütləq dərəcələrlə fərqi vardır insanların. Necə ki, baxırsınız ki, adamların boyları fərqlidir və s. Eləcə insanların elmləri də, gəlib çıxdığı həqiqət dərəcəsi də, mələklər belə eyni deyirlər. Orada da bizə işarə verir ki, kimlərsə biraz daha yaxındır Allaha. Nəyə görə yaxındır? Elmdə. Allahı dərk elmində kim daha ucallara gedə bilirsə, onun etkisi də bəşəriyyətə daha böyük olur. Xalqa etkisi də daha böyük olur. Siz təsəvvür edin ki, bir dənə Cəlaləddin Rumi həqiqəti dərk eləyəndə fırlandı. Türkiyə neçə yüz ildir fırlanır. O fırlanma bir rəmzə çevrildi. Hər adamın həqiqətdən etkilənməsi belə bir simvola çevrilirmi? Mən hətta zahiri tərəfi deyirəm ancaq. İşin elə onun məsnəvisinin dünya fəlsəfəsinə, ədəbiyyatına, kinosuna, incəsənətinə nə qədər daxil etdiyini, miqyasını ölçüb deyə bilmərəm. O hər yerə nüfuz elədi. Amma sizə göstərirəm ki, bu niyə görə olur? İnsan həqiqətə çatanda dünyanı öz rənginə boyuyur, az ya çox dərəcədə. Səndə bir yaradıcı qüvvəsi yaranır. Allah sənə sanki müəyyən bir yaratmaq gücü də, təsir etmək gücü də bəxş edir. Həqiqətlə. Həqiqət səni güclü eləyir. Kitabdan bir balaca bilən bir ifritin misalı çəkilir Qurandakı, gedir Süleyman üçün o Səba şahzadəsinin taxtını gətirdirir. Bu bir işarədir. Elmdən bir balaca bilən adam. Elmdir, Nizami demişkən, insanları bir-birindən fərqləndirən və güclü eləyən. İndi bir də var ki, bizim bəşəriyyətin günəşləri Zərdüşt kimi, Məhəmməd kimi, Budda kimi, Musa kimi, nə bilim, İsa kimi günəşləri, bunlar şübhəsiz ki, daha böyük yolçuluğu, daha dərin yolçuluğu təmsil etdikləri üçün, fəlsəfə axtarmaq, həqiqət axtarmaq yolçuluğunu təmsil etdikləri üçün, onların nəsibləri də qat-qat əlçatmaz bir səviyyədədir və insanlara da çox böyük bir xidmət qoyublar ortalığa. Allah da onları uca tutur. Bu, belə bir şeydir, yəni mənim gözümdə. Belə bir şey deyim. Məsələn, bu tarixi bir travma kimi ola bilərmi? Elmdən danışdınız da. Bugünkü pozitiv elmlərdə bu Karl Popperdən bu yana belə bir başa düşülür ki, elm o şey deyirlər ki, yanlışlana bilən ola bilər də, yanlışlana bilən nəzəriyyəsi var. Artıq elm bizdə yəqin hasil edilən bir şey deyil. Elm sadəcə günümüzdə işə yarasın bu cür bir şeydir. Yəni, bu tarixi bir travma kimi ola bilər. Kimsə güman zənn ilə olmadı həqqi ilə biliş. Həqqi bilən bilir ki, mən zənni gümanə sığmasam. Bu verifikasiya, bu yoxlama məsələsi elmdə yaxşı şeydir, amma həqiqətdə yaxşı şey deyil. Mən bir oğlan tanıyırdım cavanlığımda. Bu, hər tanış olduğu qız haqqında gedirdi dosiye toplamağa. Dosiye toplayırdı, neynir? Onun filan kəslə görüblər. Mən o qızla şey demirəm. Sonra bu bir qız söhbəti çıxırdı. Orada belə bir şey olubdu. Nə bilim, şəkil çəkdirib filan kəslə. Yox, olmaz o falan. Baxdım, dedim ki, sən aşiq olmursan, sənin problemin budur. Ona görə sən heç vaxt evlənə bilməyəcəksən, düzəməllisən. Sən detektivsən. Belə olmur axı. Belə insanlar evlənmirlər. Belə aşiq olmurlar. Və həqiqəti də şübhəçi ağlı ki, hər şeyi yoxlaya. Düzdür, bir yoxlama da var. İbrahimdə məsələ o var. Deyirsən, deyir, necə dirildəcəksən öldürəndən sonra insanları. O da deyir, inanmırsan. O da yox, inanıram, ürəyim narahatdır. Bu çox qəribə iki sevgilinin söhbətini xatırladır. Burada şübhə motivi çıxır ortalığa. Amma o Allaha şübhə eləmir, o ürəyini sakitləşdirmək istəyir. O istəyir, o dəlil də olsun onda, inamı daha möhkəm olsun. Orada sevgi yaranıbdır, onu dərinləşdirməyə çalışır bu cür. Ona görə biz bu prosesə inam deyirik də. Bir çox
tam fəlsəfə, yəni elmi fəlsəfə nöqteyi nəzərində qalanlar, onlar bu yanaşmanı rədd edirlər, bu tərəfi və deyirlər ki, şübhə olmalıdır, ancaq şübhə olmalıdır. Əgər çoxlu bütün şübhələrdən keçərsə, o zaman mən bu həqiqətə inanaram. Amma sən şübhə ilə yanaşdığın şey də içinə dərinləşə bilmirsən. Siz nətər aşiq olursunuz məsələn? Bir qızı görürsən, orada da dəlil var da, qaşı gözü dəlildir, təbəssümü dəlildir. Görürsən və aşiq olursan. Artıq aşiq olandan sonra onu başlayırsan araşdırmağa. Araşdırdıqca daha da aşiq olursan. Həzrət Peyğəmbərin bir hədisi var, ilahi heyrətim artır. Həmin məsələ. Heyrətin artmağı istiqamətində sənin idrakin gedir, araşdırman gedir. Burada şübhəçilik, şizofreniya həddində şübhəçilik bu heç nə verməz adama. Belə adamlar həqiqəti tapa bilmirlər. Nəinki heç nə verməz. Ümumiyyətlə bu strukturda olan adam həqiqəti tapa bilmir. Həqiqəti təmiz adam tapa bilir. Biraz gərək lox olasan, təmiz olasan, uşaq kimi olasan deyirdiksə. Çox hiləgər ağıl, çox şübhəçi ağıl həqiqətlə təmas eləyə bilmir. O daima şübhə eləyə qalır. Və bu da, mən demirəm, burada bir dialektika var. Şübhənin heç olmaması adamı cahil, naiv bir vəziyyətdə saxlayır. Amma belə bu instrumental şübhəçiliklə ki, elm bunu instrumental metodologiya olaraq sənə sunur, bu qəlbin yiyəsi həqiqəti dərk eləmir. Biz həqiqətə biganə deyilik. Bizə mütləq bir sığınacaq lazımdır ölümdən qurtulmaq üçün, qorxudan qurtulmaq üçün. Biz biganə durumda deyilik həqiqəti öyrənmə məsələsində. Biz artıq pajar tutub bizim evimizi. Biz elə bir adam axtarırıq ki, ya elə bir həqiqət axtarırıq ki, o bizim yanğınımızı söndürsün. İbrahim kimi odlar içindəyik biz, belə deyək. Biz ocağı söndürən lazımdır. Bu baxımdan bizim durumumuz belə bir laboratoriya aliminin durumu deyil də. Bizə kömək lazımdır. Sadəcə o idrak qoşulur ki, o daha dərindən tapa bilək bunu. Mürəkkəb məsələdir. Fərqindəyəm ki, elmi təfəkkürə bunu sızdırmamı. Bir də sizə bir şey söyleyeyim. Şərq filosofları belə teorik ünsiyyəti çox sevməzdilər. Ona görə bu da şərq fəlsəfəsinin xarakterini bəlirlədi. Şərq filosofları, sufilər, onlar adətən niyə görə tələbəni deyirlər ki, gəlsin onun xanəgahında yaşasın, orada bir odun doğrasın, bilmirəm, həyat bacada bir işlə məşğul olsun. Çünki cavab situativ yaranır. Məsələn, vəhy nətər gəlirsə, Peyğəmbər istəyəndə vəhy gəlmir ki, gəlmir. Cavab da situativ gəlir. Ona görə onlar bu cür fəlsəfə yapmağı sevməzdilər. Qəzalilər falan fəlsəfəçilərə qarşı traktatları bu səbəbdən yazırdılar ki, yəni sadəcə oturub təfəkkür elə, giş, sən həqiqətə çatanmazsan. Bir sakit ol, bir məqamı gələndə eləyəndə, orada görmə imkanı yaranır. Hansısa həyat situasiyasında birdən qapı açılır və sən görürsən. Təfəkkürü o vaxt işə sal yinən. O vaxt bəhrələnginən. Həyat situativdir. Sən otursan tutam ki, biz sizinlə oturaq, bir 2 saat fəlsəfə yapaq, böyük bir həqiqətə çatacağıq. Yox, biz bu dəqiqə təcrübələrimizlə bölüşürük. O cür fəlsəfəçilik ki, dayanın, mən fəlsəfi tədqiqat aparıram, bu dəqiqə bunun sonucunda bir şeyə çatacağam. Bu elm deyil ki, metodologiyavi işə salasan, 3-4 saatın nəticəsində bir həqiqətə gəlib çıxasan. Bu belə deyil. Bu yaşamaq sənətidir. Yaşayırsan, təfəkkür eləyə arada və günlərin bir günü bu cavab da gəlir. Ona görə şərqin fəlsəfə kitabları görürsünüz ki, belə fraqmentardılar.
Onlar həqiqəti həbsxanaya, idrakın həbsxanasına salmaq istəmirlər. Orada sistem var, amma o ilahi sistemdir. Filosof sistemi qurmur, o onu kəşf edir. Toxunuşlarla. Belə piksel çəkmə üsulu var idi şeydə, impressionizmdə, fransızlarda. Belə nöqtə-nöqtə çəkirdilər, sonunda bir şəkil yaranırdı. Bax, şərq filosofu sanki nöqtə-nöqtə fırçasını batırır şeyə və sonunda biraz uzağa çəkiləndə möhtəşəm mənzərəni görürsən. O özü də o zaman o möhtəşəm mənzərəni görür. O yaratmır həqiqəti, o həqiqəti aşkara çıxarır. Daha doğrusu həqiqətlə kontakta girir. O əmindir, o inanır ki, o həqiqət totaldır, özü-özünü sübut eləyir, öz-öz sistemini müdafiə eləyir və filosofun, şərq filosofunun, buna diqqət edin, həqiqəti sübut eləmək kimi bir şeyi yoxdur, amacı yoxdur. Alimin həqiqəti sübut etmək kimi bir amacı var. Filosof sübut etmək istəmir. O göstərir ancaq. Şərq filosofu. Burada fərq var. Qərb filosofunda bir çaşqınlıq var. O özünü alim kimi aparır. Belə. Bəlkə də səbəb bundadır elə. Məsələn, bugün Çində götürək, hələ də Konfutsin təlimləri keçirilir və hələ də bu çox yararlıdır. Çinin dirçəlməsində Konfutsin təlimləri. Təzə başladılar. Neçə vaxt idi Marksizmin kölgəsinə qoymuşdular onu. Onun sanırsam Çinin qalxmasında Konfutsin təlimləri çox kömək oldu. Kommunizmdən qabaq da ona kömək olurdu. Məsələn, Konfutsi göstərdi necə əxlaq olmağı, qalxdı, sistem qalxdı. Amma misal üçün gələk Aristotelə, Aristotel etika əsəri var, əxlaq fəlsəfəsi. Qərbdə yarandı əxlaq fəlsəfəsi, amma yenə əxlaq çökdü. Səbəb bunda ola bilərmiş, burada artıq Hacı Şahin deyir, bir adamı dəlillə, sübutla bir şey gətirsən, o da axır əvvəl dəlil sübut tapıb çıxacaq oradan. Mütləq təmizlik. Şərq fəlsəfəsində həqiqət yolçusunun mərifəti çox önəmlidir. Hansı mərifətdə olan adam həqiqətə çata biləcək? Bu önəmlidir. Qərb fəlsəfə anlayışında zəkası iti olmalıdır, metodologiyası möhkəm olmalıdır ki, adam həqiqətə çatsın güya, ki, orada da heç kim həqiqətə çatmır. Şərqdə isə deyirlər ki, istəyirsə həqiqəti, belə inadkardırsa, Musa kimi, məsələn, Musa Quranda həqiqəti axtarma inadkarlığı ilə bizə bir obraz kimi sunulur. Bir də İbrahim axtarır. Aydı mənim Allah, yox, belə günəşdir mənim Allah, yox, bu deyil. Və belə gedə-gedə. Və bu cür, bu mərifəti Allah bizə anlatmağa çalışır ki, mən böyük mərifət üzərində olan adamları yönləndirirəm. Məsələn, Məhəmməd Peyğəmbəri də beləcə işarə eləyir bizə ki, bu böyük mərifət üzərində olan adam olduğu üçün mən onu yönləndirirəm. Bizdə metodoloji hazırlıq təmizlikdir. Ona görə o sizin o Nizamidən çəkdiyiniz misal ki var idi, bu Rum rəssamları başlayırlar təmizləməyə, mənəviyyatı cilalamağa. Yəni, bir hazırlıq lazımdırsa da həqiqəti dərk etmək üçün o təmizlik hazırlığıdır. O təmizlik hazırlığıdır. Şərqdə bu önəmli olubdur. Qalan kitab oxumaq, çoxlu belə şeylər, kitab da oxuyurlar, amma ayə, dəlil, yalnız təmiz aynada böyük bir argumentə çevrilir. Yalnız təmiz mənəviyyat aynasında. Yalnız təmiz mənəviyyat aynasında insan bir sonuca vara bilir. Bulanıq aynada nə göstərsən göstər, o qədər parlaqlığı ilə, o qədər gözəlliyi ilə əks olunmadığı üçün qəlbi də iqna eləməyəcək, inandıra bilməyəcək. Yetərli olmayacaq o söz. Ona görə qəlbi hazırlıqlı olmayan, mərifəti hələ hazır olmayan adama həqiqəti qulağına bağırsan da, ona heç bir etkisi olmayacaq, heç bir təsiri olmayacaq. Yalnız təmiz, məsələn, odun, hər odunu yandıra bilərsən sən. Bu da sufilər deyirlər, yox, yaş odunu yandıranmazsan, tüstüyə boğulacaqsan ancaq. Götür günən yaş odunu,
yandırmağa çalışın. Çoxlu kerasin falan töksən üstünə bəlkə də quruların oduna, o da yaşda yana bilər. Amma ümumiyyətlə yana biləcək odun varsa, o da quru odunlardır. Yaxşı mərifət dərsi keçmiş odunlardır. Həqiqət də onu alışdırmalıdır. Belə. Mənim bir sualım var. Günorta dostum Səbuhi müəllim Gəncədən bu sualı mənə verdi. Mən də dedim ki, axşam şeyə çıxacam, canlıya çıxacam. Bu suala da cavab verərəm. İndi biraz o fərqli sual idi, amma xatırladıramsa dedi ki, siz heç vaxt pul barədə heç nə deməmisiniz. O da Jordan Peterson'ı deyəsən oxuyubdu, ya kim idi bilməm. Ondan misal gətirdi ki, dünyadakı zənginlik, məsələn, böyük pullar hardasa 5-6% əhalinin əlindədir. 80%-i 5-6% əhalinin əlindədir. Qalanların əlində 20% var. Ya bəlkə biraz daha az. O sual dəqiq yadımda saxlamaya bilərəm. Yəni bunun özü nə qədər ədalətlidir deyə sual verir ki, bu barədə siz bir şey deyərsinizmi? Yəni Allah niyə belə eləsin ki? Yer üzünün var dövlətinin 80%-i 5-10% əhalinin əlindədir. Qalanları isə bütün o şeylə. Mənim cavabım budur ki, siz elə bilirsiniz ki, yer üzünün həqiqəti başqa cürdür. Yer üzünün həqiqəti də 3-4%-in əlindədir, bəlkə daha az. Allah Quranda deyir ki, lakin insanların azı bilər, çoxu bilməz. Məsələn, dindarlar da çoxdular da, onlar göyə həqiqət axtarırmış ki, onların da içində çox azı bilər, əksəriyyəti heç nə bilmir. Qorxulu da adamdılar. Maarifçilərin də içərisində bu məktəbləri, universitetləri dolduran insanlar, tələbələr, professorlar, dosentlər, bunların da içərisində 5-3%-nin idraki var. Qalanları meymunluqla məşğuldular. İmitasiya ilə məşğuldular. Əcaibdir. Daima sübut eləməklə məşğuldular ki, onların aidiyyəti var bu yerə. Bu belədir. Yer üzünün ən böyük xəzinəsi həqiqətdir də. Həqiqət də 5-3%-in əlindədir. İnsanların çoxu yavan gəlib, yavan gedirlər. Səni hətta inandırmağa çalışırlar ki, mən həqiqəti istəyirəm, baxırsan gözünə ki, doğrudan. Siz təsəvvür edin ki, müdafiə eləyib alimlik dərəcəsi almaq istəyən insanlar var, növbəyə düzülüblər. Onların içərisində həqiqəti axtaranlar heç 1% deyil. Əksəriyyəti şan, şöhrət, elmi dərəcə, universitet oxuyanlar, diplom almaq istəyənlər, xarici oxumağa getmək istəyənlər araşdırsınlar bir qəlblərini. Neçəsi doğrudan da həqiqət axtarışındadır. 1% deyil onların içərisində həqiqət axtarışında olan. Onlar sonra aşkara çıxırlar. Görürsən ki, çox diri ağılları var, çox böyük mərifətləri var. Mən hər peşənin içərisində elə parlaq insanlara vaxtaşırı rast gəlirəm. Bilirəm ki, onlar universitetlərə girəndə də özəl olublar, axtarıblar həqiqəti. İndi də yaşları 40-dır, 50-dir, 60-dır, 80-dir, bilmirəm. Görürsən ki, bunlar parlaq insanlardılar. Bunlar çörəyi qulaqlarına yeyən deyirlər. Amma bunlar da 1%, 2%dilər. Və indi siz düşünürsünüz ki, yer üzünün maddi dəyərlərini də Allah təsadüfi adamlara verəcək. Aşağıda olanlar elə düşünə bilərlər ki, Allah təsadüfi adamlara verir malı, dövləti. Bəzən bu işə yaramayan adamlara da verir onları sınamaq üçün. Sonra onları da rəzil eləyir. Amma normalda, yəni genəlliklə desək, burada bir səhv olmur.
Allah çörəyi verir çörəkçiyə, birini də üstəlik. Bu Allahın metodudur. Elmi də Allah sınıyır, sonra verir. Elmin bərəkətini də hamıya vermir. Nə qədər adam istəyir din öyrənsin. Hər adam Hacı Şahin ola bilir. Sorun da özünüzə. Niyə? Nəyi çatmır o birilərin Hacı Şahin olmaq üçün? Nəyi çatmır? O səmimiyyət dərəcəsi, o axtarışın həqiqiliyi, gərək özünü unudasan, itirəsən, salıb itirəsən özünü yolda. Bunlar özlərini salıb itirmirlər. Hər şeydə fikirləşir ki, bəs mən nə boydayam bu prosesdə? Bəs mən nə boydayam bu prosesdə? Şəkil çəkdirəndə mən ortadayam, yoxsa kənardayam? Bu şeylərin ağlı ilə oturub duran adamlar heç vaxt həqiqətə çatmırlar. Ona görə Allah da elmini yoxlayır, yalnız sonra verir. Təsadüfi adamlara Allah elm vermir. Amma bəzən belə yoxlamaq üçün biraz verir, sonra baxır görüm özünü necə aparacaq. Sonra da qalanını saxlayır. Varla, dövlətlə də Allah eyni cür davranır. Ümumiyyətlə, bu dünyada Allahın bizdən istədiyi bir şey yoxdur ki, biz duyarlı olaq dəyərlərə qarşı. Məsələn, kasıblıq nə üçün mövcuddur? Kasıblıq onun üçün mövcuddur ki, insanlar qəpiyi dəyərləndirməyi öyrənsinlər. Cəhalət nə üçün mövcuddur? İnsanlar həqiqətin bir sözünü, vergülünü dəyərləndirməyi öyrənsinlər. Sadə həqiqətləri dəyərləndirməyi öyrənməyənlərə ali həqiqətlər verilmir. Ona görə bu metoddur belə və heç kim bunu tərsinə dəyişdirə bilməz. Marksizm istəyirdi ki, alsın zənginlərin var dövlətini paylasın kasıblar arasında belə bir kommunistik bir şey yaransın. Olmadı. Maarifçilik də həmən o marksizmdir idrakda. Hamını soxaq məktəbə, hamıya böyük həqiqəti verək, nəticədə heç nə də heç kimə verə bilmədilər. Biz təzə eşşəklərlə tanış olduq, kitab yüklü eşşəklərlə. Onları Quran özü çoxdan bizə təsvir edirdi. Allahın kitabları gəlməyə başlayandan artıq kitab yüklü eşşəklər yarandı. Orada Allah dindarları elə misal çəkirdi də, başqa dinlərdən, o Quran indiriləndə hələ İslamın o cür kitab yüklü eşşəkləri yaranmamışdı. Amma artıq başqa dinlərdə o kitab yüklü eşşəklər yaranmışdı. Fariseylər, kitabçılar deyirdi İsa Peyğəmbər olar haqqında. Onlar öldürdülər İsanı. Ateistlər falan öldürmədilər. Dində mən çox yüksək mərtəbəyə çatmışam deyən adamlar, əslində isə dinin düşmənləri, yolun düşmənləri. Onlar öyrənirlər Allahın kitablarını güya, sonra qəlbləri qatılaşır. Çünki düzəməlli öyrənəmirlər, qabığını öyrənirlər. Nar yemək kimidir din. Dişləyib atır elə bilir ki, mən da narı yeyirəm. Sən qabıqlı onu yeyəcəksən, acı olacaq sənə. Heç bir şey də düzəməlli anlaya bilməyəcəksən. Onun yeməyin mərifəti var. O sirrini meyvə şəklində belə sənə rahat vermir. Ona görə Allah deyir, bu kitabla mən bəzilərini doğru yola yönəldərəm, bəzilərini də azdıraram. Elə belə asan deyil bu kitab. Sümüklü balıq yemək kimidir Quranı oxumaq və ya digər Konfutsunu oxumaq və ya Buddanı oxumaq. Elə belə asandırmı? Götürdüm, oxudum və hər şeyi də belə anladım. Oxuyub zalımlaşır bəziləri ilə, zalım ayələr öyrənirlər. Zalımca oxuyub yorumlayırlar və haqqa da gəlib çıxmırlar. Ona görə də Allah öz nemətlərini dəyərləndirən adama verir. Bizim atalar misalımızda o qədər böyük hikmətlər var ki, məsələn, çörəyi ver çörəkçiyə, birini də üstəlik. Pulu ver, pulla davrana bilənə. Elmi də ver, elmlə davrana bilənə. Bu Allahın metodudur, bu heç vaxt dəyişməyəcək. Elə bilirəm ki, Səbu müəllimin sualına cavab verdim. Bu kitab məsələsinə toxundunuz.
Belə bir tez sosial şəbəkələrdə daha çox paylaşırlar. Bu daha çox ateizm tərəfdarları falan paylaşırlar. Bilmirəm Nietzsche həqiqətən elə deyib, yoxsa elə deməyib bilmirəm. Orada belə bir şey yazır ki, çox kitab oxuyandan qorxmayın, bir kitab oxuyub ona əməl edəndən qorxun. Onunla yaşayandan Valla qorxun. Belə ola bir şey bilsin deyir. ki memdir. Bu Einstein'in de adına çok şeyler yazırlar. Confucius'un da adına yazırlar. Heç belə indi informasiya zibilxanasına düşmüşük də biz. Açıqcası bəzən mənim özümü də yanıldırlar. Oxuyuram deyirəm belə bir şey deyib. İnsanam da mən. Mən bilmirəm ki hər şeyi. Mən Allah zat deyiləm, mən insanam. Mən yalnız qulaq asdıqlarıma zikr eləyirəm, reaksiya verirəm və siz mənim yaxşı və ya mənfi qəlbimin reaksiyasından bir şeylər anlaya bilərsiniz. Mən mütləq həqiqəti bilən, nə bilim ki, adam deyiləm. Mən bütün sirlərə vaqif bir insan deyiləm. Mən də sizin kimi ortalığa çıxan fikirləri yalnız reaksiya verirəm. İndi bax tutam ki, o fikri gəlin xatırlayaq siz dediyinizi ki, çox kitab oxuyandan qorxma. Bir də təkrarlayın lütfən. Belə bir sözü, çox kitab oxuyandan qorxmayın, bir kitab oxuyub ancaq ona görə yaşayandan qorxun. Axmaqdır da. Yəni bunlar Burada aydın əslində səmavi dinlərə Qurana. Dindarların bostanına göre kubik atırlar öz ağıllarında və buna sevinirlər. Mən də deyərdim ki, 100 kitab oxuyub başın xarab olmaqdansa bircə dənə kitab oxuyub düzəməlli bir elmə sahib olman daha yaxşı olardı sənin. 100 dənə müəllimin olunca bir müəllimin olsa yenə bir sənətə gəlib çıxarsınız. Siz təsəvvür edin ki, bir axmaq bir həftə bir ustadın yanında uçenik olur. Bir həftə o birisinin, bir həftə o birisinin, bir həftə o birisinin. Belə adamın nə vaxtsa sənət öyrənəcəyinə ümid eləməyin. Bir də bilmirəm nə vaxt olubdu bu söhbəti eşitmişəm. Birisi gəlir, anekdot kimi bir şeydir. Bir arvad gəlir uşağını yalvarır, yaxarır, dəmirçinin yanına ustalığa qoyur ki, bəs istəyirəm ki, uşağın bir peşə öyrənsin. Nəsə çox yalvar yaxardan sonra dəmirçi razı olur ki, yaxşı da gəlsin. Bu da gəlir onun yanına, usta deyir ki, tamam bu körüyü beləsinə basırsan, mən bu dəmiri çıxaranda sən də çöküclə vurursan, başlayır. Uşaq 2 gün gəlir, 3-cü gün gəlmir. Nəysə zaman gəlir, keçir. Bir gün arvadı yenə görəndə dəmirçi soruşur ki, sənin uşağın gəlmədi ya, 2 gün gəldi. Deyir, dedi ki, öyrəndim də mən hər şeyi. Buradan belə körüyü basırsan, oradan da çökücü belə vurursan, burada bir şey, çətin bir şey yoxmuş. Çox sağ ol, öyrəndi o sizdən bir şey. Deyir, maşallah bu uşağa 2 günə özü də öyrəndi, anasını da öyrətdi, deyir dəmirçiliyə. İndi başa düşürsünüz, bunların elm təsəvvürü də budur ki, çox elmli bir kitabı, mən məsələn Quranı 20 ildən yaxındır, bəlkə 20 ildən çoxdur ki, oxuyuram. Mən kütəm, burada dərya qədər elm var. Ona görə mən bunu bu qədər uzun oxuyuram. Əgər siz bunu bir dəfə oxuyub keçmisinizsə, mən sizin ağlınızda şübhə eləyirəm. Bu da mənim təcrübəmdir. Siz nətər məni küt adlandırırsınız ki, bu bircə dənə kitabı oxuyur. Hətta mən bir yerdə demişdim ki, mən 3-4 kitab oxumuşam əslində. Mən minlərlə kitab oxumuşam. Mənim böyrüm başım hamısı kitabxanadır. Çox az bir qismidir. Amma təbii ki, gerçəkdən oxuyub bəhrələndiyim kitab sayısı 3-4 dənədir. Və onları dəfələrlə oxuyuram, zikr eləyirəm, gəzişirəm orada. İnsan idraki elə kitablar var ki, okean kimidir. Girirsən içinə, aza bilərsən. Sənin idrakin orada okean görür. Sən hər kitabı gölməçə kimi görürsənsə, o sənin mərifətindir, sənin dünya görüşündür. Xahiş edirəm öz dünya görüşü özü aldadırsan, başqalarını da aldadırsan. Cəmaat da belə hoydu-hoyduya götürüb gedir. Amma sizə bir şeydir, burada qorxulu bir şey yoxdur. Kim ki, məsələn, tək bir kitab oxumağa lağ eləyir, o adamın ömründə heç tək sevgilisi də olmayacaq.
O elə hep o daima sevgililərini dəyişən adam olacaq. Ona da nə deyirlər? Daha biz bilirik. Yəni nə deməkdir? Mən o qədər o sizin dediyiniz misaldan çəkib misallar çıxa bilərəm ki. Biz cavanlarda daha çox belə olur. İndi informasiya axını çoxdur, həqiqətən çoxdur. İndi 22 yaşım var. Elə bir abu-havadayıq ki biz hər yerdən bilgi axını gəlir. İndi bilinmir bu doğrudur, səhvdir. Hər halda məsəl üçün kvantum fizikası, kvantum bilməsəm söhbət batdı. Bir nəfər Aristoteldən danışar yanımda, mən bilməsəm batdım. İlk dövrdə belə olur da, fəlsəfəyə başladım fəlsəfə tarixini oxumalıyam. Sıfırdan millet məktəbindən başlamalıyam, gələm modernizmə, postmodernizmə kimi. Mən professional fəlsəfə doktoruyam da. Hərdən mənə də yapar, filan şu deyirəm, bilmirəm. Həmən, bilmirəm, deyirəm, qalır belə. O istəyirdi mənə yoxlasın. Deyirəm, bilmirəm. Sən məni oxuduqlarımın tələsinə və ya şeyinə niyə salırsan ki? Yox, sən mənim elmimi öyrənmək istəyirsənsə, mənim bildiklərimdən soruş. Mənim bilmədiklərim o qədərdir ki. Yəni, bu nə soruşmaqdır? Mən müəllim olaraq dərsdə də tələbələrimə həmişə belə sual verirəm. Nə oxumusan? Ondan danış. Mən görəcəm ki, sən nə qədər dərin oxuya bilirsən. Sənin təfəkkürünün gözəlliyinin dərəcəsini görə biləcəm oxuduğundan. Sən nə qədər oxumusan, bu mənə şey deyil. Mənə ümumiyyətlə kəmiyyət az maraqlıdır. Mənə keyfiyyət maraqlıdır həmişə. Ona görə tələbəmə deyirəm ki, həmişə, nə oxumusan ondan danış. Mən səni sıxmıram. O bəzi müəllimlər var, faşist kimi deyirlər uşaq. Bunu da de, bunu da de, bunu da de. Bu nə deməkdir? Sən bunun nəyini qısnayırsan? Bu balaca bir uşaqdır. 3-4 ay ərzində sənin fənnindən nə oxuya bilər? Dəryadır. Məsələn, fəlsəfə üzrə o qədər dərya ədəbiyyat var. Bu uşaq nə oxuya bilər? Zeynəddin Hacıyevin çürümüş kitabından başqa nə oxuya bilər ki? Fəlsəfəyə aidiyyəti olmayan kitabından başqa. Ya məsəl üçün başqa kitablardan bir-iki səhifə oxuya bilər də. Niyazi Mehdinin məsələn yaxşı kitabı var. Sonra Əlisan Nicatın Dünya Filosofları yaxşı kitabı var. Yəni bizdə mənbə problemi var da Azərbaycan dilində. Amma nə isə bir şeylər oxuyub bir təmas eləyə bilər fəlsəfi mətndən. Sən də indi ondan yaddaşını mı sorğuluyursan? Bu imtahan prosesinin özü nəyə dönüşübdür? Biz ona şey eləməliyik ki, ən azı məsələn fəlsəfi istiqamətdə bu uşaq oxuduğu bir şeydə təfəkkür eləyə bilirmi? Oxuduğuna bunun münasibəti necədir? Onun ən qalıcı şey odur. Adama qiyməti də buna görə verərlər. Yoxsa məcbur qalır, oradan bir cümlə, buradan bir cümlə əzbərləyirlər ki, səndə təəssürat yaratsınlar. İmtahandan bir həftə sonra da hamısı yadlardan da çıxır. Nəyə lazımdır bu şeylər? Bir cizgi filmlərində falan bu çox olur. Məsəl üçün bir canavar olsun, yaxşı başqa bir həmin olsun. Qaça-qaça gəlir, qayanın üstündən boşluğa qaça-qaça gedir. Bir anlıq dayanır, yayğının altının boş olduğunu fərqinə varanda çökür. Mən düşünürəm ki, yaxşı misal. Bax, fəlsəfə yapmaq belə bir şeydir. O mütləq deyil ki, bu cizgi filmi belə sənin arqumentin ola bilər. Çünki sən göstərirsən daha çox. Fəlsəfə ən yaxşı ifadəsində göstərir, sübut etmir. Siz təsəvvür edin ki, gözəlliyi sübut etməyə qalxarsan, xar olarsan. Bir qız çıxa ortalığa, sübut eləyə ki, mən gözələm. Bundan ayıb bir səhnə olmaz. Qız desələr ki, sən gözəl deyilsən, öz gözəl təbəssümü ilə gülümsüyüb çıxıb getməlidir. Bundan gözəl cavab ola bilməz. Gözəllik özünü sübut eləməz. Gözəllik özünü sübut eləməyə qalxınca ayıb yaranar. Həqiqət də özünü sübut eləməz. Həqiqət özünü sübut eləməyə qalxınca ayıb yaranır. Həqiqət göstərir. Təbii ki, incə bir planda argumentasiya var və sevənlər arasında, məsələn, o qızın misalını götürsək, o qıza aşiq olan yarımla onun arasında ömrü boyu bir dialektik söhbət gedir. Ki, qaşının mənasına çatır, kipriyinin mənasına çatır, xalının mənasına çatır ki, bizim sufi ədəbiyyatımız bunu yetərli qədər
araşdırıbdı. Orada da bir idrak prosesi gedir. Çox maraqlı, çox sevgili. Hə, ona görə ariflərin söhbətləri sevişməyə bənzəyir. O yoxlamaq deyil. Mənim dostum ağalar demiş ki, o varlamaqdır. Yoxlamaq deyil, varlamaqdır. Yaxşı bir söz işlədir. Belə. Bu işraq məsələsindən, işıq məsələsindən danışdınız. Ki Platonda da var idi, amma mağarada ki işıq görür, heyrətə düşür və işığa doğru hərəkət etməyə çalışır, zəncirləri qırıb çıxmağa çalışır. Məsələn, Avqustinin həyatına baxanda, Avqustinlə başlayır, müqəddəs Avqustin. O həyatda çox keçməkeşli olub, baxı bu necə mənəvi boşluq yaşayır. Həyatında oxuyurlar ki, gedir bir bağda ağlayır, çox yaşayır, ağlayır və bir tərəfdən kimsə İncil oxuyur. İncilin bir cümləsini oxuyur və bu oradan çox pis təsirlənir. Heç bilmir o kim oxuyur. Ona deyirlər ki, aç oxu. O da gedir. Aç oxu. Bilmir kimdir. Elə bir şey. Biz məncə düşünürəm ki, səhvimiz buradadır ki, biz həqiqətləri çox uzaqda axtarırıq. Məsəl üçün kitabları bütləşdiririk, böyük şəxsləri bütləşdiririk ki, mən bu həqiqəti məsəl üçün Aristoteldən tapacağam. Belə deyim də, bu yaşadığım hadisələrdə İndiyə kimi oxuduğum kitablar, məsələn Aristotel olsun, Sokrat olsun, bunların kitablarını oxumuşam. O qədər həqiqət tapmamışam. Amma elə şey oldu ki, mən yıxılmışam. Yol gedəndə yıxılmışam. O yıxılanda mən qəlbimə bir hiss çöküb ki, yəni onu heç bir anlada bilmərəm. Orada. Mən sizi tanımırdım. Çok yaxşı bir oğlansınız. Bu şeyləri yaşayırsınızsa gerçəkdən. Bir dəfə də oturub ailəmlə yemək yeyirdim. Atamla yemək yedik. Başım qarışmışdı. Biraz mənəvi çöküş yaşayan günlərim idi. Nəsə barəsində söhbət edirdilər atamla anam. Və mənə nəsə maraqlı gəldi ki, görəsən nə barəsində danışırlar. Düşündüm ki, sonra bir anlıq dayandım. Dedim ki, ola bilsin ki, onların dedikləri şey heç mənə necə deyim, xeyir verməsin də, o nəsə barəsində danışırlar, heç o bilsəm belə mənə heç bir xeyir olmayacaq. Mən burada düşündüm ki, mən nə axtarıram görəsən. Mən elə bir bilgi axtarışındayım ki, o bilgini tapanda məndə bir aranlıq bəxş eləsin. Və buradan belə bir şey anladım ki, hər bir insan ideal bir bilgi axtarışındadır, sadəcə səhv yolda axtarır. Məsəl üçün, biri gelib TikTokda yanlış insanları izləyir, amma onun içində belə bir ideal bilgi axtarışı var. Görəsən mən bunu necə tapa bilərəm. Amma əslində səhv yerdə axtarır. Bizim axtarışlarımızın bir tərəfi var ki, Allah mərhəmətlidir. Biz səhv yerdə axtaranda da o bizi belə çiynimizə əlini vurur ki, biz çönək doğru yerə baxaq. Nə tərsə bizə işarət edir, gözümüzün qabağına qoyur axtardığımız şeyi. Bu çox qəribə bir axtarışdır. Bizim başımızın üstündə qayğıkeş bir müəllimimiz var. O bizim yollarımızı, axtarışlarımızı idarə edir. Budda belə deyirdi ki, başının üstündəki müəllimi unutma. O mütləq vardır. O sənə kömək edir. Sənin axtarışın tam belə dəhşətli bir şey də deyil. O səni evladı kimi sevir. Allah böyük bir məhəbbətdən yaradıbdı insanları. Mərhəmətinin ifadəsi olaraq kitab göndərib. Bu da azmış kimi həqiqətən yaramazlıqla məşğul olmayan, gerçəkdən azıb qalmış, gerçəkdən həqiqəti istəyən qəlbləri Allah işıq tutur, yönəldir. Mən bunu o qədər hiss eləmişəm ki, ona görə belə biraz rahatam da. Onun mərhəməti olmasa biz elə azıb qalarıq. Xüsusi bir elm deyir ki, mərhəmət falan yoxdur. Metodologiya ilə silahlanın, məhv olacaqsınız. Yox. Allah kömək eləyəcək axtarana. Sən yetər ki, yaramaz uşaq olmaqla, pis əməllər eləməklə, zalımlaşdırma. Zalımlaşdıracaqsan, qəlbin palçıqla örtüləcək. Allah sənə kömək eləmək istəyəndə sən onu necə duyacaqsan? Onu ancaq qəlbinlə duya bilərsən. Ona görə özünə zülm eləmə, qəlbini təmiz saxla ki, Allah o qəlbin vasitəsilə sənə yollar axtaracaq. Yapa biləcəyin ən yaxşı iş bu olar ki, özünə zülm eləmə, zalım adam olma, yaramaz olma, yekəbaş olma. Mərifə. Ona görə Konfutsi deyəndə ki, valideynlərə belə yanaş, imperator xidmətində belə ol. O mərifətdən danışır ki, mərifətinizi gözəl tutsaz,
başınıza həqiqət kimi gözəllik gələcək bir gün. O gözəllik, o səadət mərifətsiz, riyakar, xəsis, axmaq adamların qabağına çıxmır heç vaxt. Gözəl qəlbli insanları isə Allah yönəldir. Hətta biraz azmış adamları belə mərhəmətindən yönəldir. O biriləri isə sərt cəzalandırır ki, ümidsiz bir vəziyyətə gəlsinlər, oradan dönsünlər, tapsınlar. Ona görə biz elə bir dünyadayıq ki, mərhəmətli birisi həmişə başımızın üstündədir. Bizə biganə deyil, bizi yönləndirir. Belə İlham bəy, mən adətən 1 saat yapıram şeyləri, canlıları. Bizim zamanımız çox maraqlı gəldi mənə sizinlə söhbət. İnşallah yaparıq belə bir. İnşallah. Təşəkkür edirəm sizə. Allah razı olsun. İnşallah. Allah sizi xoşbəxt eləsin. İzləyicilərimizə də sağ olun deyirəm. Bugün suallarınıza baxanmadıq, kusura baxmayın. Elə inşallah bir növbəti canlı yayımda suallarınızı da cavablandıraram. Özünüzə yaxşı baxın. Gecəniz xeyrə qalsın. Sağ olun.